Salam əziz müəllimlər, hər birinizi salamlayıram. Ümid edirəm ki, hazırlığınız uğurla davam edir. Gəlin vaxt itirmədən mövzumuza başlayaq. Bugün izah edəcəyim mövzu 7-ci sinifin 8-ci mövzusu olan oduncağın zivana ilə birləşdirilməsi mövzusudur. Ətrafımıza nəzər salsaq, nə qədər məlumat görə bilərik? Bu məlumatların hissələri bilirik ki, müəyyən üsullarla bir-birinə birləşdirilir. Bugün onlardan biri olan zivana birləşmələri haqqında danışacağıq. Dərhal mövzumuza başlayaq. Bir neçə detaldan ibarət xarit məlumatları sökülməyən və sökülən birləşmələr olmaqla iki qrupa bölünür. Sökülməyənlər mismar, yapışqan, sökülənlərə isə vintlərlə bərkidilmələrə aiddir. Oduncaqdan olan detalların zivana birləşmələrdən mümkündür. 5-ci sinifdə nə keçmişdik müəllimlər deyin görüm. Oduncaq detalları bir-birinə birləşdirməkdən ötürü nələrdən istifadə olunurdu? Deyin. Mismar, şurup, yapışqan deyənlər, afərin sizə. Bugün isə zivana birləşmələri öyrənirik. Deməli 5-ci sinifdə demişdik ki, ən etibarlı üçündən hansıdır? Şurup birləşmələri ən etibarlıdır. Amma zivana olan yerdə zivananı götürürük. Məsələn, sizə bir test sualı düşüb ki, ən etibarlı birləşmə hansıdır? Variantlar arasında zivana varsa zivananı götürürük. Zivana olmayanda variantlar arasında şurup birləşmələrini axtarırıq. Detalların zivana birləşməsi daha möhkəm və etibarlıdır. Bu onunla izah olunur ki, zivana birləşməsində detalların nisbətən böyük sahədə təmasda olması təmin olunur. Zivana birləşməsinin əsas elementləri bunlardır: zivana, yuva və yarıq. Deməli, zivana birləşməsinin əsas elementləri hansılar oldu? Zivana, yuva və yarıq. İndi hər biri ilə tanış olaq. Deməli, zivana nədir? Zivana pəstahın təpəsində yuva və yarığın profilinə uyğun çıxıntıdır. Zivana, açar sözümüz çıxıntı. Baxın, elə şəkil A-da da verilmişdir. Zivana, elə bil ki, burada bir çıxıntı var. Yuva, pəstahda zivananın taxıldığı deşikdir. Yuva, görürsünüz, burada deşik açılıbdır. Məsələn, elə təsəvvürləyək ki, bir ağacdır. Burada quşlar özləri üçün yuva qurublar. Ağacda deşik əmələ gəlmişdir. Yuva, açar sözümüz deşik. Sonra yuva zivananın ölçülərinə və profilinə uyğun olmalıdır. Təbii ki, yarıq pəstahın təpəsində zivananın taxıldığı yuvadır. Baxın, yarıq pəstahın təpəsində burada bir deşik əmələ gəlmişdir. Burada zivana taxılır, orada da yuva əmələ gəlir. Deməli, yarıq, açar sözümüz yuva. Açar sözlərimiz nə oldu? Bir də təkrar edək. Zivana, çıxıntı, yuva, deşik, yarıq, yuva. Bəzi müəllimlər yuva ilə yarığı səhv salırlar, amma yox. Yuvada dediyimiz kimi ağacda deşik əmələ gəlmişdir. Yarıq isə pəstahın təpəsində zivananın taxıldığı yuvadır. Unutmayaq. İndi isə keçək şəkil 2-yə. Deyir ki, aşağıdakı şəkildə zivana və yarığın əsas elementləri göstərilmişdir. Deməli, A variantı zivanadır. Burada zivananın təpəsi var, 2 zivananın çiyinidir, 3 isə yan tərəfidir. Üzərimizdə göstərək. 1 təpə, zivananın təpəsi, 2 çiyinimiz, öz çiyinimiz, zivananın çiyini, 3 isə yan tərəf. B-də isə yarıq verilmişdir. Yarığın dibi və yanaqları vardı. Digər səhifəmizə. Deməli, digər səhifədə bizə nə verir? Detalların qalınlığından asılı olaraq açıq 1 qat, açıq 2 qat, açıq 3 qat və düz bağlı zivana birləşmələri tətbiq olunur. Açıq 3 qat birləşmələri həm də künc yeşik birləşmələri adlanır. Şəkil 3-də A variantına baxın. Zivana birləşmələrinin deməli növləri verilmişdir. Açıq 1 qat, doğrudan da zivananın bir çıxıntısı verilib. Sonra şəkil B-də açıq 2 qat, zivana 2 çıxıntı verilmişdir. C-də açıq 3 qat, zivananın 3 çıxıntısı var. C isə düz bağlı birləşmələrdir. Masaların qalınlığı 40 mm olduqda 1 qat, 40 mm-dən 80 mm-ə qədər olduqda 2 qat, 80-dən çox olduqda isə 3 qat zivanalardan istifadə olunur. Zivana birləşmələrin möhkəm olması üçün elementlərin ölçülərinin nisbətini qorumaq lazımdır. Bir qat zivananın qalınlığı A, kiçik A ilə işarə olunur. Detalın qalınlığı, yəni S0, 0,4 hissəsinə bərabər olur. Deməli, zivananın qalınlığı detalın qalınlığının 0,4 hissəsinə bərabər olur. Deməli, şəkil 4-ə baxaq. Burada A bərabərdir 0,4 S0. Yəni ki,
Bir qat zivananın qalınlığı detalın qalınlığının 0,4 hissəsinə bərabər olur. Buradan da düsturumuz çıxır. A bərabərdir 0,4 vurulsun S0. Sonra deyir, yuva və yarığın yanaqları S2 ilə işarə olunur. Qalınlığı zivananın simmetrik yerləşməsinin şərti ilə hesablanır. Yarıq baxın, burada S2 verilmişdir. Bu da yuva, yuvada da S2 verilmişdir. Bunlar bir-birlərinə simmetrik yerləşirlər. Buradan çıxan düsturumuz isə S2 bərabərdir 0,5 vurulsun mötərizədə S0 çıxılsın A. Yadımızda saxlayaq. S0 çıxılsın A. Testlərdə çaşdıraraq A çıxılsın S0 verirlər, amma xeyr. S0 çıxılsın A vurulsun 0,5-dir. Bu da belə. Sonra deyir, zivana birləşmələri olan məmulatlar yığma çertyojlarına əsasən hesablanır. Testlərdə çox sual düşür. Hansı çertyojlarına? Yığma çertyojlarına əsasən hazırlanır. Şəkil 5-də paylama materialı üçün yeşik və yığma çertyoju göstərilmişdir. Gəlin şəkil 5-ə baxaq. Deməli, burada nə verilmişdir? Yeşiyin yığma çertyoju. Baxın, uzun divarlar 1, 2 uzun divarımız var. Sonra yan divarlarımız, 2 dənə yan divarımız var və 1 dənə də dip hissəmiz var. Deməli, burada da verilmişdir sıra nömrəsi, adı, sayı, miqyası, hazırlama materialı. Deməli, uzun divarlarımız 2 saydan ibarətdir. Miqyasımız 1/1 natural ölçü, hazırlanır fanerdən. Yan divarımız 2 dənə verilmişdir dedik. Miqyasımız hər zaman kimi 1/1 hazırlanacaq fanerdən. Dib də 1 ədəddir. Baxın, 1 dibi var. Miqyas da 1-in 1-ə, hazırlanan material isə fanerdən ibarətdir. Deməli, sonra spesifikasiyada, bu cədvəldə, deməli, spesifikasiyada nə göstərir? Məmulatın adı, detalın adı, onların sayı, hazırlama materialı və miqyası. Bəli, öyrəndik bunu da. İndi təhlükəsizlik qaydalarına baxaq. Bunlar vacibdir. Hər zaman bütün dərslərin təhlükəsizlik qaydalarına diqqət yetiririk. Deməli, nə deyir? Nişanlı metalı bıçqılamaq üçün dülgər dəzgahının sıxacında möhkəm bərkidilməlidir. İskənələrin tiyəsi lazım olduqca itləmək lazımdır. Bütün iskənələrdə böyük zərbə səhti taxta və ya plastik kütlədən olan çəkicdən istifadə olunur. İskənəyə polad çəkiclə və ya əl ilə vurmaq olmaz. Yuvanı və yarağı dəlikdə detalın altına oduncaq kəsiyi qoymaq lazımdır. Zivana birləşməsini uyğunlaşdırma zamanı sol əldəki barmaqlar yeyənin üzərində olmalıdır. Diqqət edin, sol. Testlərdə çaşdıraraq sağı da yaza bilər, amma xeyr, sol əldir. Belə müəllimlər, bugünkü dərsimiz bu qədər və sonda yenə deyirəm, unutmayın, hər öyrəndiyiniz mövzu sizi müəllimlik arzusuna bir addım daha da yaxınlaşdırır. Növbəti izahlarda görüşənədək sağ olun, sağlıqla qalın.